Cəmiyyəti tənzimləyən bəzi qaydalar var. Bunlar bizim dinimizin, mentalitetimizin, hətta adət-ənənələrimizin bizdən tələb etdiyi qanunlardır. Hüquqlarımız isə bundan ən əsas fərqi onun dövlət tərəfindən təmin olunması, ona əməl etmədikdə və yazid hərəkət zamanı dövlət tərəfindən cərimələrə və cəzalara məruz qalmağımızdır. Hüquqlarımızı anlamaq üçün biz ilk növbədə hüquq anlayışının nə anlama gəldiyini başa düşməliyik. Bəs görəsən, gənclərin hüquqi savadlılıq mövzusunda əsas çatışmayan cəhət nədir? Bugün Magda bunu müzakirə edirik. Hazırda qonağımız bizimlədir. Qonağımız hüquqşünas Şamil Paşayevdir. Şamil, xoş gəlmisiniz. Xoş gördük. Biz bugün hüquqi savadlılıqdan danışırıq və işinin peşəkarı olaraq sizdən soruşmaq istəyirik ki, ümumiyyətlə, əhalinin hüquqi savadlılığı dedikdə biz nəyi nəzərdə tuturuq? Əslində, əhalinin hüquqi savadlılığı dedikdə mənim düşüncəmə görə kütləvi olaraq maarifçilik və hər kəsin hüquqi biliklərə malik olmasını nəzərdə tutmaq lazım deyil. Hüququn əl çatanlığı, yəni vətəndaş hüququnu harada qoruya bilər, hansı hüquqşünasa müraciət edə bilər, ümumiyyətlə hüquqşünasa müraciət etmək nə qədər əl çatanlıdır və effektivdir. Bu kimi məsələləri həll edilmiş ölkələrdə hüquqi savadlılıq artıq olur. Çünki vətəndaşların ailə, şəxsi hüquqşünasları olur və bunların vasitəsilə də öz hüquqlarını qoruya bilirlər. Məsələn, Azərbaycanda bu dəb alan sözdür ki, hüquqi biliyimiz yoxdur, hüquqi savadımız yoxdur. Biz həkim də deyilik. Sağlamlığımıza hər hansı bir problem olanda biz həkimə müraciət edirik. Və yaxud da ad günümüzü keçirdəndə, yubileyimizi keçirdəndə orada peşəkar aşbazları dəvət edirik. Çəkiliş etmək lazım olanda, kino çəkəndə biz rejissor axtarırıq. Özümüz rejissor qabiliyyətlərə malik deyilik və yaxud da operator qabiliyyətlərə malik deyilik. Hüquq da eyni formada olmalıdır. Peşəkar hüquqşünasa müraciət etmək əl çatan olmalıdır. Peşəkar hüquqşünasların yetişməsinə yetişdirilməlidir və bunlar vətəndaşlara bu sahədə xidmət göstərməlidir. Ona görə hesab edirəm ki, hüquqi savadlılıq dedikdə biz vətəndaşların primitiv hüquq bilgilərinin olmasını, eyni zamanda peşəkar hüquqşünaslara müraciətin əl çatanlığını nəzərdə tutmalıyıq. Aydın, az öncə qeyd elədiniz ki, Avropada və digər ölkələrdə, yəni inkişaf etmiş ölkələrdə hər bir vətəndaşın özünün şəxsi hüquqşünası vəkili var. Yəni demək ki, həmin vətəndaş hansısa bir insidentlə qarşı-qarşı qalmağı gözləmir, o əslində hər zaman özünü sığortaya alır. Bəs bu Azərbaycanda necədir? Ümumiyyətlə, Azərbaycanda da bu kimi hallar, bu kimi təkliflər var. Şəxsi hüquqşünas və yaxud da ailə hüquqşünası bu daha çox hüquq sığorta məntiqi ilə mümkündür. Yəni, vətəndaşlar hər hansı bir hadisənin olub-olmayacağından xəbəri olmadan illik bir kiçik büdcəni ödəyərək hər hansı özünə və yaxud da ailəsinə vəkil və yaxud da hüquqşünas tuta bilər və bunu da ki, eləyən hazırda şəhərdə bir sıra hüquq mərkəzləri var və bu da mümkündür. Amma vətəndaşların buna marağı təbii azdır. Bu da ondan qaynaqlanır ki, bizim hüquq təcrübəmiz azdır ölkə olaraq. Cəmi 30 illik gənc ölkəyik, istər-istəməz Sovet dönəmində isə ümumiyyətlə sosial, sol görüşlü ölkələrdə hüquq əsasən alət olur, hüququn mülkiyyət hüququ olmayan yerdə hüquqdan danışmaq olmaz. Cəmi hüquq, mülkiyyət hüququmuzun bərqərar olması 30 ildir. Və istər-istəməz hüquq da, hüquq münasibətlərinə də vətəndaşların münasibəti Respublikamız gənc olduğuna görə hələ bilinsək başlanğıc nöqtəsindədir. Amma hesab edirəm ki, Azərbaycanda kifayət qədər savadlı hüquqşünaslar var və vətəndaşların da hüquqa münasibəti ildən ilə getdikcə artır. Az öncə qeyd elədiniz ki, hüquqi savadlılıq həm hüquqşünasların əl çatanlığı, vətəndaş və hüquqşünas münasibətlərinin düzgün olması, eyni zamanda vətəndaşın özünün də öz hüquqlarına minimal dərəcədə də olsa xəbərdar olmasıdır. Azərbaycanda məsələn, xüsusilə də gənc auditoriyadan danışırıqsa, gənclərimiz öz hüquqlarını bilirlərmi? Və yaxud da ən çox hansı hüququnu bilməlidirlər ki, adətən bilmirlər? Ümumiyyətlə, hüququ bilməkdən, besər mən düşüncəmdə adamlar ilk öncə vəzifələrini bilməlidirlər. Biz hər birimiz öz vəzifəmizi yerinə yetirdikdə hüququmuza daha az müraciət etməli oluruq. Hüquq vətəndaşların ümumən bilməli olduğu məncə budur ki, bir adamın hüququ digərinin hüququnun başladığı yerdə başa çatır. Biz digər insanların hüquqlarına hörmət etməklə öz hüququmuzu qorumuş oluruq eyni zamanda. Çünki bu artıq bir kütləvi hal aldıqda vətəndaşlar hər biri bir-birinin hüquqlarını qorumağa ən azı təşəbbüs etdikdə təbii ki, başqalarının da hüququ daha az pozulur. Hüquqşünaslara qaldıqda isə hüquqşünaslarımız məncə ölkə üzrə digər sahələr kimi digər sahələrdəkindən daha peşəkar adamlar hüquq sahəsi ilə məşğuldur. Ona görə də peşəkar hüquqşünas tapmaq, peşəkar hüquqşünasa müraciət etmək ölkəmizdə hazırda ciddi və çətin deyil. Mən istəyərim sizə belə bir sual da verim ki, ümumiyyətlə, hüququnu bilməyən cəmiyyət onu qarşıda nələr gözləyir?
hüququnu bilmeyen cəmiyyətin, hüquqşünasa müraciət etmeyen cəmiyyətin gələcəkdə uzun illərlə məhkəmə çəkişmələri, dələduzluğun qurbanı olmağı, həm pulunun, həm maddi, əmlak, əmlaka ait hüquqlarının ələ keçirilməsi, döyülməsi, söyülməsi çox şey gözləyə bilər. Ona görə də yəni vətəndaşın, yəni dediyimiz kimi, peşəkar şəkildə hüququnu bilməsindən qayət peşəkar hüquqşünasa müraciət etməyini də təşviq etmək lazımdır. Amma bu ümumi hesab edirəm bizdə bir mental xüsusiyyətdir və biz həkimə də ancaq ağrıyanda gedirik, hüquqşünasa da ağrıyanda gedirik. Məsələn, adam ev alır. 1 milyon, 2 milyon, bəzən 100 min, 150 min pul verib ev alır. Yəni ev almaq Azərbaycanda bahalı bir işdir. Bütün dünyanın hər yerində olduğu kimi. Amma 50 manat, 100 manat hüquqşünasa verib, o evin tarixçəsi ilə maraqlana bilər, məhkəmə perspektivi olub, olmaması ilə maraqlana bilər, o cinayət yolu ilə əldə edilib, edilməyib və s. bu kimi hallarla maraqlana bilər və eyni zamanda sənədləşməni düzgün apara bilər. Adamlar kifayət qədər ömürlərini xərcləyib aldıqları evdə bir dələduzun və yaxud da nəsə saxtakarlığın, saxta sənədlə satılan evin qurbanı olur və bütün ömrü məhkəmələrdə keçir. Yəni, ona görə də hüquqşünasa müraciət etmək bu mərhələdə mütləqdir ki, ən azından mülkiyyət, sağlamlıq, bu kimi hüquqlarınızı qoruya biləsiniz. Ümumiyyətlə, universitet tələbələrinin, yəni əslində orta məktəbdə şagirdlərin, səhv etmirəmsə, 11-ci sinifdə konstitusiya fənni var idi. Qabaq 9-cu sinifdə idi, indi bilmirəm. Ola bilər, dəyişə bilər, yəni sinif fərqi ola bilər. Sonra isə səhv etmirəmsə, o ləğv olundu. Ən azından, məsələn, mən kurikulum məzunu olaraq keçməmişəm bunu. Sonra isə universitetlərdə istər ixtisas fənni olaraq, istər qeyri-ixtisas fənni olaraq konstitusiya fənni bir seçim şansı kimi tələbələrə təqdim olunur. Amma bu qədər, yəni biz bunun həm tədrisini alırıq, həm bunu necə deyək, həm eyni zamanda sosial şəbəkələrdə videolar izləyirik, amma nədənsə hüquqi insidentdə cəmiyyətdə vətəndaşların hüquqi problemləri bir növ səngimək bilmir. Burada əsas məsələ nədir? Yəni, bəlkə hüququn tədrisində biz nəyisə dəyişdirməliyik? Yəni, qanunu bilmək, əzbərləməkdir? Qanunu bilmək, əzbərləmək deyil. Ümumiyyətlə, qanunu bilib və yaxud da əzbərləmək də, qanunla işləmək də hüquqşünaslıq deyil, qanunşünaslıqdır. Hüquqşünaslığın mahiyyəti daha dərin, daha böyükdür. Ümumiyyətlə, orta məktəblərdə də ilkin hüquqi bilgilər verilə bilər. Amma bu, konstitusiyanın öyrədilməsi şəklində məncə olmamalıdır. Universitetlərdə də hansısa konstitusiya hüququnu tədris etmək, bu bir semestrdə istər-istəməz konstitusiya hüququnu həmin şəxslərə, məsələn, texniki, təbiət elmləri ilə oxuyan adamlara mənimsətmək də mümkün deyil. Hesab edirəm ki, burada primitiv hüquq vərdişlərini aşılamaq və bunları zorunlu, imtihanlı etməyərək seçim olaraq və vətəndaşların, daha doğrusu tələbələrin bir arzuladığı seminar formasında keçirilməsi Bəli. Daha məqsada uyğun olar. Həm də dialoq formasında. Biz keçdiyimiz dərslərdə də ancaq monoloq formasında dərslərimizi keçirik. Ən azından indi siz kurikulum məzunusunuz. Bizim vaxtımızda müəllimlər danışırdı, uşaq ancaq qulaq asırdı. Universitetdə də mühazirəni müəllim deyirdi. Yəni bu da ümumi bir bizim yanaşmamızdan, yaşamımızdan doğan bir şeydir. Bizə yasdan molla monoloq qurur, toyda tamada monoloq qurur, evdə aqsaqqal monoloq qurur, məktəbdə müəllim monoloq qurur, həkimə gedirsən, həkim monoloq qurur. Bizdə şərq cəmiyyətlərində ümumiyyətlə dialoq çox zəif inkişaf eləyib, dialoq yoxdur. Yəni biz hüququn da tədrisində ən az qeyri-hüquqşünaslar üçün tədrisi dialoq şəklində quraraq adamların bilmək istədiyi, öyrənmək istədiyi istiqaməti aşılasaq daha yaxşı olar. Tutaq ki, hər hansı bir, məsələn, biologiya fakültəsinin tələbəsi qanunverici hakimiyyətin necə formalaşmasını niyə bilsin, onun nəyinə lazım ola bilər? Bunu isə yaşamaq, azadlıq, sərbəst toplaşmaq, bərabərlik, seçmək, bu kimi hüquqları barəsində primitiv məlumatların verilməsi daha effektiv ola bilər. Yəqin ki, hazırlanır bunun da konsepsiyası, yaxın gələcəkdə bu istiqamətdə irəliləyiş görərik. Ümid edək. Əslində, belə deyək, yəqin ki, 4-cü kurs tələbələrini daha çox maraqlandıran bir məsələdir ki, biz məzun olduqdan sonra biz artıq iş həyatına atılırıq, bizim artıq karyera inkişafımız başlayır Bəli. Və belə olan halda bir sıra hüquq pozuntularına rast gələ bilirik. Məsələn, stajyor kimi çalışdırırlar və maaş vermirlər. Bundan nə qədər xəbərdardır bizim gənclərimiz? Bilirsiniz, əgər gənclər bunu axtaracaqsa, mütləq tapacaq. Məsələn, mənim hüquqşünas kimi təxminən 100-dən artıq, ən azından ilkin hüquq bilgilərinin öyrədilməsi üçün məqaləm var. Bir internetdə bunu yazıb, hüquqşünas, əmək hüququ, stajyorluqda pul verməmək nədir? Bunu axtarsa tapacaqdır və axtarmalıdır. Hüququn da mahiyyəti odur ki, bu əlçatan olmalıdır. Hazırda da internet dönəmdə bunu etmək çox asandır. Əgər bir adam öz hüququnu qorumaq üçün
hüquqşünasa da müraciət etmir, internetdə də bir axtarış vermirsə, bir neyse özü də bilmək istəmirsə, təbii ki, bunun hüququ pozulacaqdır. Ümumiyyətlə, tələbələr də bilməlidir ki, pul vermədən işlədilmək Azərbaycan Respublikasında yoxdur. Stajyer olarak 3 ay işte 3 aydan sonra baxarıq məsələsi yoxdur. Yəni bu məsələlərdə 4-cü kursları bitirib, hər halda oğlanlarımız əsgər gedib, qızlarımız isə əsgər getmədən iş həyatına atılacaqlar və bu məncə iş həyatına atılanda da çox tələsmək lazım deyil ki, hər nə olur olsun, iş olsun. Adamların sevdiyi evdən işə qaçdığı işlərdə işləməsi, daha məqsədə uyğun olar, o seçimləri etməsi onların gələcəkdə hüququnun da pozulmamasına gətirib çıxaracaqdır. Təşəkkür edirik Şamil bəy, çox sağ olun ki, gəldiniz və bu faydalı məlumatları bizimlə bölüşdünüz. Ümid edirik ki, gənclərimiz üçün də faydalı olar. Çox sağ olun. Buyurun. Dostlar, artıq iki xanım vəkil də bizimlədir birlikdə. İcazənizlə onları təqdim edeyim sizə. Vəkil Ayşə Əbdülqədir və vəkil Ayşən Vəliyeva. Xoş gəlmisiniz. Xoş gördük. Biz hüquqi savadlıq mövzusundan danışırıq. Ümumiyyətlə, gəlin sizin də yanaşmanızı öyrənək ki, hüquqi savadlıq nə deməkdir? Hüquqa əl çatanlıqdırmı, yoxsa minimal şəkildə hüququ bilməkdirmi? Ayşə xanım, buyurun, sizdən başlayaq. Hüquqi savadlılıq dedikdə insanların öz minimal hüquqlarını bilməsi nəzərdə tutulur və bu kütləvi şəkildə, yəni ümumilikdə fərdlərin tək-tək yox, cəmiyyətin öz hüquqlarını bilməsi nəzərdə tutulur. Təbii ki, burada hüquqa əl çatanlıq da var. Yəni insan məsələn vəkilə gedib ən son anda müraciət edirsə, bu da onun hüquqi savadının aşağı olduğu anlamına gəlir. Ona görə həm hüquqi əl çatanlıq, yəni ədalət əl çatanlıq da belə deyək ki, bu da vəkil vasitəsindən olur çox vaxt. Və eyni zamanda da bizim minimal hüquqi biliklərimizin olmasıdır. Aydındır. Bəs ümumiyyətlə, Ayşən xanım, sizə ünvanlamaq istərdim sualımı. Ümumiyyətlə, cəmiyyətimizin, xüsusilə də gənc auditoriyadan danışırıqsa, onların hüquqi savadlılığı dedikdə, minimal hüquq bilikləri dedikdə, bu sizi qane edir bu mənzərə? Belə deyim, hal-hazırda əvvəlki illərə nisbətdə ürək açandı vəziyyət. Niyə görə? Çünki 2017-ci ildən bu yana hüquqi marifləndirmə fəaliyyəti kifayət qədər geniş yayılıb. Yəni, bugün Instagrama bir vəkil klik eləsəniz, 100-ə yaxın vəkil səhifəsi görəcəksiniz. Hər biri, o cümlədən mən özüm də, marifləndirmə fəaliyyəti ilə məşğul oluruq, təmənnasız. Yəni, bu insanın içindən irəli gəlir onu ödənişli şəkildə marifləndirmə fəaliyyəti. Çünki istəyirik ki, cəmiyyətimizin hüquqşünas olmayan fərdləri də ən azından heç olmasa gündəlik həyatda rastlaşdığı problemlərlə bağlı, hələ üzləşməsə belə, yəni belə bir məsələ ilə üzləşsə nə etməlidir deyə, bunlar məsələn təməl əmək hüquqları ola bilər, mülki hüquqlar ola bilər, məsələn hansısa inzibati xəta ilə bağlı ola bilər, minimum bilikləri olsun və insanlara aşılamağa çalışırıq ki, həmkarımla da razıyam, hər hansı bir problemlə üzləşdikdə bunu tək başına həll etməyə çalışmasınlar. Çünki heç kim, hər bir, məsələn, fərd hüquqşünas olmayan gənc fərd, yaşlı, kiçik, hüquqşünas hüququ bilikləri olduğunu zənn eləsə də o problemlə tək başına mübarizə apara bilməz. Ona görə də fərq yoxdur mülki inzibati cinayət. Hər hansı problemlə üzləşdi, dərhal heç bir dəqiqədə vaxt itirmədən hüquqşünasa və ya vəkilə müraciət edilməlidir. Heç hüquqi xidmət müqabiləsi bağlamasa da ən azından məsləhətləşməlidir ki, bu situasiyada o nə edə bilər. Yəni, hazırki vəziyyətdə bu artan tendensiya davam edir. Yəni, demək olmaz ki, bu vəziyyət, indiki vəziyyət tamamilə ideal bir şəraitdir, xeyr. Amma əvvəlki illərə nisbətdə, bəli, ürək açandı. Ən azı 40 yaş üstü insanlara münasibətdə gənclərimiz daha üfüqü açıqdır, yəni hüquq sahəsində. Gəlin, bizim maykların hazırladığı sorğunu izləyək, onu müəyyən dayandırıb, daha sonra o suallara birlikdə cavab verək. Hüquq bizim haqlı olaraq irəli sürdüyümüz tələbdir. Bəs siz hüquqlarınızla bağlı hansı suallara cavab tapmaq istəyərdiniz? Bu dəfəki sorğumuzda sizin verdiyiniz suallara biz cavab axtaracaq. Əgər piyada keçidindən piyada keçərkən maşın saxlamasa, o zaman sürücüyə hər hansı bir cərimə tətbiq oluna bilərmi? Aha. Əgər piyada keçidindən keçdiyimiz zaman maşın saxlamasa, sürücüyə və yaxud da piyadaya hər hansı bir cərimə, cəza təyin olunubmu? İlk növbədə baxmalıyıq ki, bu piyada keçidi nizamlanır, yoxsa nizamlanmır. Yəni, əgər nizamlanırsa, o zaman biz svetoforun tələblərinə riayət etməliyik. Yəni, qırmızı yanırsa, işıq yaşıl yanırsa, təbii ki, həm piyada, həm sürücü. Yox, əgər nizamlanmırsa bu piyada keçidi, yəni svetofor yoxdur, nizamlayıcı, polis yoxdur,
O zaman sürücülər piyada keçidində piyadalara yol verməlidirlər. Mütləq yol verməlidirlər. Və əgər vermirlərsə, bu inzibati məsuliyyətə səbəb olur. Və əgər ətrafda polis varsa, o zaman onlar inzibati xəta haqqında protokol tərtib edirlər və 50 manat məbləğində cərimə edilir həmin sürücülər. Aha, bir əlavəm də var. Burada bəli, tək yol verməmək deyəndə ötüb keçməsi də nəzərdə tutulmur. Yəni, orada sürücü elə hərəkətlər eləyə bilər ki, yolu gah verir, gah vermir. Hı-hı. Sürücünün hərəkət istiqamətini dəyişməyə səbəb olan manevrlər eləyir. Məsələn, sürücü sürətlə qaçırsa, əgər orada o piyadaya yol verməmək hesab olunur. Hüquqşünasımıza bunu demək istəyərdi ki, müraciətimiz bu olardı ki, taksi sürücüləri, taksi şirkətləri məsələn, hal-hazırda kart sisteminə keçib, amma sakinlərə etiraz bildirirlər. Zəng edib, məsəl üçün, taksi sifariş edəndə bizdə yəni pul yoxdur, kartla ödəmə olarmı dedikdə biraz etiraz edirlər. Bu məsələ ilə bağlı istəyərdi aidiyyət qurumlar məşğul olsun. Aydındır. Deməli, bu sırf mülki məcəllənin 405-ci maddəsi kontekstində izah edilməlidir. Nə? Müqavilənin mühüm şərtləri. Taksi sürücüləri həmin taksi fəaliyyətini həyata keçirən şirkətlərlə müqavilə münasibətlərində olurlar və bu münasibətlərə daxil olanda ödənişin həm kartla, həm də nağd şəkildə həyata keçiriləcəyinə məlumatlıdırlar, bunun da razıdırlar. Belə olan təqdirdə vətəndaşla həmin o taksi xidməti arasında və dolayısıyla da taksi sürücüsü arasında müqavilə bağlanmış hesab olunur. Əgər sürücü təyin olunubsa, deməli artıq sürücü müqavilə üzrə ödənişlərini yerinə yetirməlidir, imtina etməməlidir. Bəs imtina etdikdə? İmtina etdikdə vətəndaş sürücü barəsində şikayət eləyə bilər. Hı-hı. Müqavilə öhdəliklərinin pozulmasına görə də artıq indi onların taksi xidmətini həyata keçirən şirkətlə aralarındakı münasibətlərə uyğun olaraq intizam tədbiri görülə bilər. Və ya xidmət münasibətlərindədirlərsə cərimə oluna bilərlər. Aydındır. Əlavəniz varmı? Ümumiyyətlə, yəni, mənə elə gəlir ki, o sualı verəndə insanlar fikirləşirlər ki, dövlət necəsə müdaxilə eləsin buna, necəsə cəzalandırsın, ya inzibati xəta, ya cinayət kimi onu qiymətləndirsin. O niyə mümkün deyil? Çünki bu sahibkarlıq fəaliyyətidir. Bəli. Və dövlət ona müdaxilə edə bilmir. Nisbətən onlar daha müstəqildirlər. Ona görə yəni sizin eləyə biləcəyiniz maksimum mobility tətbiqi idarə edən şirkətə şikayət etməkdir. Aydındır. Növbəti sualımıza keçək. Soruşmaq istəyərdim ki, bərabər hüquqluluq varsa hər kəs üçün bütün müdavimlər arasında, bəs niyə müəllimlərin işə qəbul imtahanında səhər seansında düşən suallar daha asan, günorta seansına düşən suallar isə daha çətindir? Niyə bizim hüququmuzu pozurlar? Axı hər kəsin işə getmək hüququ var. Ümumiyyətlə, tutalım ki, istənilən bir qurum imtahan keçirdir və siz hesab eləyirsiniz ki, həmin imtahan günün birinci yarısı, yəni necə dediyiniz kimi də, yəni xanımın dediyi kimi, birinci yarısı daha çətindir, ikinci yarısı daha asandır. Və hesab edirsiniz, bəlkə qərəzlidir bu, yəni sırf orada hansısa namizədlər var və ona görə bunu belə edirlər. İlkin olaraq siz şikayətinizi bildirməlisiniz həmin quruma. Əsaslandırmalısınız və həmin qurumdan gələn cavabla, tam sizi qane eləmir, onlar yazılar ki, yox, belə deyil. Və imtahan sualları hamısı eyni səviyyəlidir. Və o aldığınız cavabla siz artıq məhkəmə qaydasında bunu mübahisələndirə bilərsiniz. Yəni, məhkəməyə müraciət edirsiniz ki, burada bir haqsız rəqabət var və suallar həqiqətən də kimlərsə üçün çətindir, kimlərsə üçün asandır və bu məqsədli şəkildə edirlər, məsələn deyirəm. Və siz məhkəməyə müraciət edəndə, bu da yəqin ki, inzibati məhkəmə olacaq, çox güman ki, bu iş müəllimlərin işə qəbuludur və məhkəmə ekspertiza təyin edə bilər. Sualların həqiqətən də qiymətləndirilməsi üçün ki, siz həqiqətən yəni sizin dediyin faktın doğruluğunu yoxlamaq üçün də sizin dediklərinizi, amma nəticə barədə heç nə deyə bilmərik. Yəni ola bilsin ki, təmin edilər, ola bilsin ki, yox, amma yəni burada sizin hüququnuz nədir? Sualı xanımdır. Məhkəməyə müraciət edə bilərsiniz. Birinci quruma müraciət edirsiniz, qurumun cavabı sizi qane etmirsə, məhkəməyə müraciət edirsiniz. Var mı əlavəniz? Əlavəm yoxdur, sadəcə hesab edirəm ki, bu əslində hüquqşünasın cavablandıra biləcəyi bir sual deyil. Çünki vətəndaşlar arasında, ən azı da tələbələr arasında yayılan şaya formasında ola bilər. Biz də tələbə olmuşuq, biz də imtihanlara daxil olmuşuq. Amma əslində onlar arasında, variantlar arasında heç bir sual fərqi olmur. A, B, C, D variantları olur. Sadəcə müxtəlif, eyni sual müxtəlif formada təqdim edilir. Mən onların şəxsi fikirləri hesab eləyərdim bunu. Düzdür, həmkarım dedi, ekspertiza təyin olunur. Nəticə təxmini ehtimal edilir ki, yəni o həmin sualların hazırlanmasında mütəxəssislər və kompleks qaydada həyata yəni çalışırlar orada. Hesab eləmirəm ki, orada bir pozuntu olar. Aydındır. Ola bilər ki, bəlkə də həmin o sualı bir növ tərtib eləyən qurumun özün daxili nizamnamələrində də belə bir şey ola bilər bəlkə də. Ona görə də yəni, istənilən halda əgər adamın belə bir iddiası varsa, o bilməlidir ki, gedib məhkəmədə bunu mübahisələndirə bilər. Aydındır. Sual verərdim ki, hüquqşünasa işçini hər hansısa bir səhvinə görə cəzalandırmaq nə dərəcədə doğrudur?
Mən bu sualla bağlı daha ətraflı qeyd edə bilərəm. Necə ki, yəni 4 il kadr məsələləri üzrə məsləhətçi işləmişəm. Burada işçinin səhvi dedikdə, ümumiyyətlə o səhv dedikdə nə nəzərdə tutulur, o aydınlaşdırılmalıdır. Bu səhv işçinin intizam məsuliyyətinə də cəlb edilməsinə səbəb ola bilər, mülki məsuliyyətə cəlb edilməsinə də və nəhayət cinayət məsuliyyətinə də cəlb edilməsinə əsas ola bilər. Hansılar? İşçi əgər hər hansı səhvinə görə cəzalandırılmır, işçi əmək funksiyalarının icrası zamanı yol verdiyi pozuntulara görə cəzalandırılır. Bunlar hansı pozuntulardır? İşçinin hər əmək müqaviləsində buradan səslənirəm və insanlara, kim ki əmək müqaviləsi bağlayacaq onlara və yaxud da artıq bağlayıb, hər bir işçinin əmək müqaviləsində onun görəcəyi işlər təfsilatı ilə sadalanmalıdır. İşçi əmək müqaviləsində nəzərdə tutulmayan işlərin yerinə yetirilməsinə cəlb edilə bilməz. Əgər işçi həmin şərt müqaviləni bağlayır, amma xəbəri yoxdur hansı funksiyaları icra etmək öhdəsinə götürür. İşə götürən də ondan tələb eləyir və yerinə yetirmədiyi təqdirdə təbii ki, cəzalandırıla bilər. Bu əmək məsuliyyətidir. Mülki məsuliyyət, məsələn, işçi əgər tam maddi məsuliyyət, işçi ilə işə götürən arasında tam maddi məsuliyyət haqqında müqavilə bağlanmayıbsa, işçi vurduğu zərərə görə orta aylıq əmək məbləğində məsuliyyət daşıyır. Amma elə vəzifələr var ki, orada məsələn deyə ambardardır, konkret mühasibatlıqdır, mühasibdir. Konkret onun üzərində maddi məsuliyyət var və onunla bu müqavilə bağlanır. Nə qədər ziyan vurubsa onu ödəyir. Belə müqavilə bağlanmıbsa isə o həmin işə götürən vurulmuş zərərin əvəzini mülki qaydada artıq məhkəməyə müraciət edərək işçidən tələb eləyə bilər. Ola bilər ki, işçi hansısa bir ehtiyatsızlığı üzündən işə götürənə ciddi bir ziyan dəyib, əmlak məsələn kompüterlər də xarab olub. Yəni təbii ki, indi onun əgər getmirsə onun əmək haqqını ödəməyə, işə götürən bunu məhkəmə qaydasında tələb eləyə bilər. Bir də cinayət məsuliyyəti nədir? Hər bir müəssisədə, fərq yoxdur, dövlət müəssisəsi, özəl müəssisə, yanğın təhlükəsizliyi ilə bağlı cavabdeh şəxs təyin olunur. Hər bir işçi bunu mütləq qaydada bilməlidir. Bayaq qeyd edilirdim, yəni elə normalar var ki, onu tək hüquşuna lazım deyil bilməyə. Cəmiyyətimizin hər bir üzvü bilməlidir. Əgər biz əmək münasibətlərinə bu gün daxil oluruqsa, bilməliyik ki, hər bir işçinin öz funksiyaları var və yaxud yanğın təhlükəsizliyinə cavabdeh şəxs var. Bu bir nəfər də ola bilər, müəssisədə işləyən şəxslərin əksəriyyəti də ola bilər. Məsələn, deyək ki, konkret praktikadan deyirəm, bir müəssisədə 20 otaq var və hər otağa yanğın təhlükəsizliyinə cavabdeh şəxs təyin olunur və ümumi müəssisədə bir nəfər şəxs yanğın təhlükəsizliyinə cavabdeh olan şəxs təyin olunur. Hər bir işçi günün sonunda belə bir əmr formasında qəbul oluna bilər. Günün sonunda elektrik cihazlarını naqildən ayırmalıdır. Əgər bunu eləmirsə və işdən çıxdın, getdin, saat 6-dan sonra partlayış baş verə bilər, yanğın baş verə bilər. Bu artıq işçini gətirib çıxardır nəyə? Cinayət məcəlləsinin 225-ci maddəsinə, yanğın təhlükəsizliyinə cavabdeh şəxs tərəfindən vəzifələrinin pozulması nəticəsində, yəni partlayışların, yanğınların baş verməsi və insanların ölümünə də səbəb ola bilər. Ona görə də funksiyalarımızı bilməliyik, hüquqlarımızı və vəzifələrimizi bilməliyik və ona icra etməliyik. Bu səhvə görə də cəzalandırılmaq kifayət qədər təbiidir. Çünki cəza olmazsa, tənbih, cəza deməyə, əmək münasibətlərində bu tənbih adlanır. Tənbih olmazsa, işçi cəzasızlıq barədə düşünə bilər ki, yəni heç bir pozuntu törətdim, cəzalanmadım, deməli buna davam eləyə bilərəm. İşçinin tənbih olunması digər işçilərdə də əmək funksiyalarının icrasına stimullaşdırmanı həyata keçirir, ona görə qanun edir. Aydındır. Növbəti sualınıza. Hər hansısa bir restoranda və yaxud da kafelərdə oturub nahar edən zaman ödənişi kartla eləmək istəyəndə burada nəsə problemlər yaranır. Onun eşitdiyimə görə cərməsi də var. Bu cərmə haqqında mənə məlumat verə bilər də yəqin ki, hüquqşünasınız. Bu sualı mənə tez-tez verirlər. Sözün açıq, kafeyə gedirəm, restorana gedirəm, post terminal işləmir və ya post terminal ümumiyyətlə yoxdur. Ya da kartdan karta kimi sistemlərdən də istifadə edirlər. Bunun da əslində qanunvericilikdə bir cəzası varmış. Bu barədə mütləq danışmaq. Bəli. Məsələ nədir? Ümumiyyətlə, əgər bir müəssisədə orta aylıq dövriyə rüb üzrə götürəndə, orta aylıq dövriyə əgər 2000 manatdan yüksəkdirsə, o zaman Nazirlər Kabinetinin qərarı ilə müəyyən edilib, post terminalın orada quraşdırılması məcburidir. Yəni, onlar sizə deyə bilməzlər ki, post terminalımız yoxdur, kartdan karta köçürmək edin. Ola bilər ki, müvəqqəti nəsə bir problem var, onu aradan qaldıracaqlar. Yəni, yarım saatdir, bir saatdir işləmir. Amma ümumiyyətlə yoxdur belə bir xidmət bizdə. Siz o zaman
Bundan təbii ki, antinsar və dövlət nəzarəti istehlakçı hüquqlarınızın pozulması ilə bağlı İqtisadiyyat Nazirliyi yanında agentliyə müraciət edə bilərsiniz. Cərimə ilə bağlı, bununla bağlı inzibati xəta tərkibi yaranmır, amma onların sahibkarlıq fəaliyyəti məhdudlaşdırıla bilər. Əgər siz təbii ki, bir istehlakçı olaraq hüquqlarınızın pozulduğunu, yəni NK qərarı ilə müəyyən edilib ki, bu kafedə, restoranda, post terminal olmalıdır, amma yoxdur və siz müraciət edirsiniz və təbii ki, həmin qurum gəlib orada araşdırma apara bilər. O ki, qaldı, əgər həqiqətən orada olmamalıdırsa, bu tutalım ki, balaca bir kofi şopdur və orada aylıq dövriyə 500 manata heç keçmir. Onda onların hüququ var ki, sizə desinlər, bizdə post terminal yoxdur. Yalnız nağd ödəniş. Aydındır. Təşəkkür edirik gəldiyiniz üçün suallarımıza həm bizim, həm də şəhər sakinlərinin suallarına detallı şəkildə bacardığımız qədər cavab verdiyiniz üçün çox sağ olun. Ümid edirik ki, bizim bu mövzudakı müzakirəmiz gənclərə də faydalı olar və əslində o spesifik suallar bəlkə də kimlərəsə maraqlıdır, onlar da cavabını tapmış olarlar. Çox sağ olun. Siz sağ olun. Belə dostlar, bir buraxışımızın da sonuna gəldik. Biz bugün Magda gənclərin hüquqi savadlılığından danışdıq. Siz isə bizi sosial şəbəkələrdən izləməyi unutmayın. Özünüzə yaxşı baxın. Sağ olun, salamat qalın.